Salam dəyərli tələbələr. Mən Kainat Tədris Mərkəzinin ingilis dili müəllimi Günnar Qarayeva. İndi sinau testlərini izahı ilə tanış edəcəm. Başlayaq 1-ci testdən. Biz bilirik ki, much sayılmayan isimlərlə işlənir. Ona görə də burada siz cəm isim görürsüz, kəndlilər sözünü. Ona görə bunu götürmürsünüz birincini. Burada sayılmayan isim olmalı idi. Saçdan sonra a lot of gələ bilər. saç a lot of. Saç zaten təkcə ə tək miqdar göstəriciləri ilə lotofla işlənə bilər. Ona görə də cəm isimlə gəlməsi normaldır. Saçdan sonra lotof gəlirsə cəm isim də sayılmayən isimlərlə e, işlənə bilər. Ona görə ikincisi doğrudur. Saç əvəzlikdir, elə belə deməkdir və özündən sonra istənilən isim gələ bilər cəm isim, sayıla bilən isim, sayıla bilməyən isim. Ona görə də winner sözü burada qalib deməkdir. Sayılan tək isimdir. Qarşısındakı article, eee, saçıdan sonraya və isimdən, yəni özündən əvvəlki nisbi sifətdən əvvələ keçmişdir. Yəni belə bir e, prize qalibi. Demək, 3-cü də düzgündür. 4-cüsü e, səhvdir, çünki Meni sayılan cəm isimləri işlənir. Bowl isə kassa deməkdir. Sayılan tək isim olmaz burada. S olmalıdır. Ona görə də burada cavabımız 2 və 3-dür. İkinci testə baxırıq. İkinci testdə but bağlayıcısı görürük. But bağlayıcısı biz görəndə o saat ağlımıza gəlsin ki, bir tərəf birinci cümlə, ikinci cümlə zidd olmalıdır. Bu ya məna ziddiyyəti ola bilər, ya da ki, qrammatik ziddiyyət ola bilər. Yəni bir tərəfi inkar, bir tərəfi təsdiq. Ancaq burada gördüyünüz kimi hər iki xəbərimiz təsdiqdədir. Her. Hər iki xəbərimiz təsdiqdə. Demək, burada məna ziddiyyətə axtarmalıyıq. Burada e, candidates namizədlər deməkdir. Only a few candidates were called, but only. Baxın, burada only-dən sonra mənə heç vaxt gəlmir, işlənmir. A variantı ona görə səhvdir. Only-dən sonra nə işlənə bilər? Gəlin baxaq. Only və ya xüsusilə də İstənə bilər if you və a little. Ona görə də, ona görə də burada bunun qarşısında artikl lazım idi. Bu variantdı, getdi. Too many candidates were called. Çox namizə çağırıldı. But only few were chosen. Ancaq onlardan yalnız bir neçəsi seçildi. Yəni burada cümləmizin birinci tərəfi təsdiq, müsbət məna, ikinci tərəfi isə only few, ancaq bir neçəsi. Yəni only-dən sonra few gəlirsə mənfi məna verir. Yəni kifayət etməyən qədər mənasını verir. Buna görə C variantı doğrudur. Many more gələ bilərdi Kənədaysin qarşısında, amma Elite burada işlənilməz çünki elite sayılmayə simlərən eşləndiyi üçün candidates burada fikrimizdə əgər namizətləri tutmuşuqsa elite-i burada istifadə bilmərik. E ye variantında isə yenə həmin şey, yəni ki few eyni eşdəməli idi. Cavabımız olur C. 3-cü testə baxırıq. "A number of" dedikdə biz burada ağlımızda "many"ni tuturuq. Yəni "many" çox deməkdir. Çoxdan sonra "many"dən sonra bilirsiniz ki, cəm isim, cəm də xəbər olmalıdır. "A number of" belə yaddımızı saxlaya bilərik. "The number of" olsaydı t-nin ki, t xəbər olacaqdı. "The number of" many deməkdirsə, "a number of" o cəm ismin sayı deməkdir. Ona görə də onun ki tək olur, yəni "a number of". Amma "many", "a number of"un ki ə e, xəbəri cəm olacaqdır. Yəni birinci ni düzgün götürürük. İkincisində people destroys deyir. Ə e, people bilir ki, jam isimdir, toplu isimdir. Ona görə də axırındakı felin axırındakı s olmayan sizə çatdırım ki, baxın burada yazdığım feillərin hər biri tək xəbərdir. Tək xəbər varsa da, demək ki, bax e, biz bunları nə ilə uzlaşdırırıq? Ümumi mübtədamız tək olanda is, was, has, does, goes və artıq works feillərinin axırında s olarsa, tək xəbər kimi e, Gabrielin bunları. Ona görə də biz burada people sözünü cəmdə görüb, destroy felinin axırında heç vaxt s götürə bilmərik. Bu s təklik bildirir, people isə cəmdədir. Women tend to wear a lot of makeup and jewelry. E, qadınlar çoxlu e, makiyaj və e, zəyinət əşyaları taxmağa mayil edirlər deyir. Burada tend felinin axırında s görmürsünüz ki, görmürük. Yəni cəmdə olduğunu qəbul edirik. We mind də zətn cəmdədir. Aynə yazılanda, yəni A hərfi ilə yazılanda tək də olur. Ona görə də 3-ü düzgün götürürsünüz. Very few of the people people yenə cəmdə olduğu üçün stay olmalı idi burada. Ona görə də 1 və 3 olacaq cavabımız burada. Cavabı yazırıq. 1, bir, bir də 3. Demək, burada nə baxırıq? 4-cüyə. 4-cüdə yiyəlik hala axtarılır. Burada söhbət gedir. Baxın, sadə, isə sadə cümlədə əgər ə, xəbəri görürüksə, burada xəbər vozdur. İkinci baxışda ə, will written, written fel kimi gələ bilər, amma burada bu feli sifətdir. Özündən sonra gələn ismi təyin edir. Demək, bir sadə cümlədə bir xəbər ola bilər deyə sadəcə bir xəbər ola bilərdi. Ona görə vozu burada görürük, written-ı burada, eee, xəbər kimi ə, alqılamırıq. Yəni ki, apostrof s-dən sonraki written burada has written deyil. Alice well written composition. Yəni burada söhbət Elinin inşasından gedir və biz deyisik hansı inşası ən yaxşı idi? Siz deyirsiniz Ən yaxşı yazılmış və ya əlinin yaxşı yazılmış inşası ən gözəl idi, ən yaxşı idi, belə deyirsiniz. Yəni A variantı olur cavabımız əlinin inşası. B variantında nədirsə biz bilirik ki, sənəd peşə bildirən isimlər yiyəlik hal belə deyək, onların məkanlarından danışarkən apostrof s qoymağımız kifayətdir ki, onların məkanını göstərə bilək. Məsələn çıxıram ki, we live near the chemist's. Baxın, apostrof s qoymalıyıq. Yəni sadj apostrof bunu təyin etmir. Sonra zaman və məsafə bildirən vahidlərimizin qarşısında article e varsa, bu bunun tək olduğu anlamına gəlir. Yəni cəmlənməz apostrof s olmalı idi. S apostrof yox, çünki təkdədir. Biz birilə iki tək isimlərin yiyəlik halı apostrof ilə, cəmlərinki s apostrofla düzəlir. Monday də həmincür bir isimdir, hansı ki həftənin gününü bildirir, özü özü cümləşmir, ona görə də cümləşmir deyə apostrof s ilə veririk bunun yiyəlik halını. E variantında isə burada apostrof s-dən sonra əgər so very radə quite görürüksə demək ki burada yiyəlik hal yoxdur yiyəlik haldan söhbət gedə bilməz cavabımız burada a olacaq 5-ci testə baxaq 5-ci testdə aşağıdakılardan hansı doğrudur deyir yəni bir neçə variant seçə bilərik burada Ban cheese cəmdədirsə qarşısında e artikl ola bilməz. En artiklı sayılan tək isimlərin qarşısında işlənir. Həmçinin də burada sax sözü təkdədir deyə, e cəmdədə də deyə qarşısında e artikl işlənmə bilməz. Two baskets of pears, 2 e səbət e armuddan söhbət gedir. 2 var deyə səbət də cəmlənib, armud da cəmlənə. Düzdür. A lamp of sugar, 1 tikə qənd deyir. Bu da düzdür. Lamp sözü sayla bilən tək isimdir, qarşısında artikl e işlənib. A pair of trousers, bu da düzgündür, çünki burada bir cüt şalvardan söhbət gedir. Yəni burada cavabımız 3, 4 və beş olacaq. 6-cı testi yiyəlik hala axtarırıq. Mənim valideynlərimin qərarı hər zaman e, demək, mənim üçün vacibdir, deyir. Çox vacibdir. Valideynlərin qərarı, isim və isim varsa, demək ki, bu yiyəlik haldır. Sonra Dr. Brownun otağı deyir ikinci mərtəbədədir. Yenə də Brown və isim, yəni isim, isim varsa, yiyəlik hal qəbul edirik. Bunda 2-ci düzgündür. Sonra baxırıq burada 3-ə. Əgər söhbət bizim bədən üzvümüzdən gedirsə, saç bilirsiniz ki, bədən üzvümüzdür. Hər 2 nəfərin özünün ayrı-ayrılıqda yiyəlik halı olmalıdır. Necə ki, bədən üzvlərimiz hərəmizin özümüzə məxsusdur. Burada 4-cüdə, yəni 3-cü səhfdə 4-cüyə baxaq. My aunt left her purse on the bench in the park. Mənim xalam öz pul qabzını parkda skamikanın üzərində qoyub tərk edib. Baxın, burada başqa bir xəbər yoxdur cümlədə. Biz bilirik ki başqa bir xəbər yoxdusa, bir eyni cümlənin tərkibində, yəni sadə cümlənin tərkibində burdakı apostrofis has deməkdir. Ona görə də biz dördü də götürmürük iyelik halı olaraq. Həm də ki bir şey nəzərinizə çatdırım, əgər bu olsaydı məsəl üçün my aunts belə bir şey my aunts left purse Vosfont by me Məsəcüm belə bir şey olsaydı, görürsünüz ki, burada xəbər Vosfontdur. Demək ki, yeyilik hal, yeyilik hal var burada. Xalamın Qaşloqu, hansı Qaşloqu tərk edilmiş Qaşloqu. Burada bir də bir şey nəzərinizi çatdırım ki, burada bunu fəlsəfət kimi qəbul etsəniz, özündən sonra yeyilik əvəzliyi yenə yəni, bax bax bu yiyəli kəvəzliyi və yaxud da artikllar falan olmaya görək. Yəni yiyəlik haldan sonraki ismin qarşısında yiyəlik əvəzliyi, yiyəlik ə, demək bildirən bir şey və yaxud da ziy artikl olmur. Demək, burda ol cavabımız 1 və 2. Yətiyə baxaq. Demək, burada iki nəfərin adından söhbət gedir, müəllim sözü isə təkdədir. Ona görə də A variantını götürmürsünüz. Müəllim sözü cəmdə olmalı idi burada. B variantında həmişə şey yaddınızda saxlayın, what do, who do, və yədi ümumi suallara birləşik apostrof 's-yə izdi ya hasdi, ona görə də burada yiyəlik haldan söhbət gedə bilməz. C variantında Editor in chief's speech was applauded. Demək, baş redaktorun nitqi alqışlanıldı. Demək, burada yiyəlik hal doğrudur. Çünki Infix ilə düzələn mürekkəb isimlərimizin cəm formasını birinci ismə, yiyəlik e, halını isə ikinci ismə. Hər iki halda cəm də tək də apostrofen düzəldirik. Ona görə cavabımız burada C variantıdır. D variantında səhv odur ki, men və mən sözləri baxın, yiyəlik halda hər iki halda bax belə düzəlir. Z Səlimovs. E variantında nədirsə, əgər biz e, insanların adını the article ilə görürüksə burada artıq insanın tək özündən deyil ailəsindən söhbət gedir. Yəni ailəsinin söhbət getdiyi üçün o cəmdə olduğu üçün Burda vaq belə bir şey olmalı idi. Yenizə gördünüz, insan adının qarşısında normalda insan adının qarşısında z işlənməz. Amma görürüksə, demək ki, o cəmlənməlidir, ailənin adından, familiyadan danışılır. Ona görə də e, s apostrof olmalıdı. 8-ci testdə baxın, juice sözü var burda. Juice sayılmayan isimdir, şirə deməkdir. Ona görə də Biz burada diqqət yetirməliyik ki, bizdə artiklər olmasın. Çünki sayılmayan isimdə artikl olmur ümumiyyətlə. Menni dedik ki, cəm isimlə işlənir. Burada isə sayılmayan isim görürsünüz. Soudan sonra isim işlənməz. Ona görə də bax bunu da götürmürük. Qalır burada saç əvəzliyimiz. Saçdan so sonra hər cür isim gələ bilər demişdik. Soudan sonra nə vaxt isim işlənir? Baxın birbaşa mesela so o full juice içdi dey bilmərəm. Amma deyə bilərəm so many, so few, so little və ya hətta so ə, much. Bunlardan sonra isim gələr. Yuxarıdakılardan sonra cəm isim, aşağıdakılardan sonra sayı məsim gəlir. Yəni amma so'dan sonra birbaşa isim və ya xudu sifətlə isim gəlmir. Gərək bu təyin edicilər ola, əvəzliklər ola. So' e, dərəcə zərfi bu əvəzlikləri e, təyin edə, ondan sonra isim çıxdana bilər. Belə birbaşa yox. Sonra gəlirik 9-cu testdə. E, burada cavabımız bu arada B oldu. 9-cu testə gəlirik. 9-cu testdə yəni e, düzgün variant axtarılır. Yenə də yiyəlik halı görürsünüz apostrofeslərdən biri artıq. Demək, buradan söhbət bir toydan gedir. Bir toydan gedirsə, demək ki, bunların hərəsinin öz toyu var deyə. Demək, bir toydan söhbət gedirsə, bu arada əxırı e, düşənə yiyəlik hal qoysaq bəsdir burda olması lazım deyil çünki Baghchak ilə Larry evlənir və onların ortaq toyu var. Ortak bir şeydən danışırıqsa axırıncıya apostrof s qoyuruq, yəni sonuncu şəxsə apostrof es qoyuruq. Yox, əgər weddings burada məsəl üçün baxın weddings toylarıdır. Hər ikisinin toyudur, ayrı-ayrı toyları var. Onda Cekin də ayrı-ayrı iyelik halı, Larry-nin də ayrı-ayrı iyelik halı olardı. Ona görə də burada cavabımız A deyil. B variantında women's hearts are more sensitive than men's. Yəlikalar bilirsiniz ki, men e, və ya umen women bunların hər ikisini də tektdəcəm də də apostrofesli düzəlir. Ona görə də B variantı düzgündür. Yəni qadınların ürəklə, ürəyi kişilərinkinin həssasdır. Cavabımız olur B. Gəlin baxaq o bislər niyə olmur? Children bilirik ki, apostrofesli düzəlir kökdən dəyişən olduğu üçün D variantında article e-ni görürsüsə demək ki apostrofis olacaq. Mans sözü aid deməkdir. E, əgər cəmlənibsə demək qarşısında sayı olmalı idi və ya e, article olmamalı idi. E article sayılan təkdir. Demək ki, dünyada mücərrəd olan, yəni yeganə olan mundu, the sanddığı, mundu, earthsiz qaydı. Bunların apostrofesini düzəldə bilərsən. Mundu yə bir şey yoxdur ki, bilirsiniz ki, i b də nədir. Ona görə də bunlar da olmayacaq cavabımız. 10-cuya baxırıq. Bəyəq dedik ki, z olanda nə olurdu? S sonra apostrof, A variantı səhvdir. This teaches progress is appreciated by everyone. Deməli, bu cəmdədir, işarə əvəzliyimiz. İsmimiz də cəmdədir, sonra apostrof qoyulub. Progress sözü sayılmır. Ona görə də xəbəri Bağ ikinci isimlə uzlaşdırırıq, yəni xəbərə yaxın olan isminlə uzlaşdırırıq. Ona görə də B variantı cavabımızdır. Yəni sizi e, niyə tanışa elədim? Burdakı xəbərin uzlaşmasını burada birnə nəzərinizi çatdırmaq istəyirəm ki, teacher sözü cəm dədir. Niyə burada tək xəbər oldu deyə bilərsiniz? Xəbər axırıncı isimlə, yəni köznə yaxın olan isimlə progress sözü ilə uzlaşır. Progress də tərəqqi demək demək inkişaf deməkdir. Sayılmayan isimdir. For varsa mütləq s sonra apostrof olmalıdır. Mile də məsafə bildirən kəmiyyətdir. Ona görə də burada apostrof yox s apostrof olmalı idi. Sheep, fish, deer ə swine kimi heyvan adları ingilis dilində tək i cəmi eyni olaraq qəbul olunur. Ona görə də bunun qarşısındakı these olsa belə, hətta məsəl üçün işarəvəzinin təkid ola bilərdi, this də ola bilərdi. Yəni burada apostrof s olacaq, belə yox. Sonra baxaq Y variantıd olmayacaq. Y variantında isə tomorrow, today, yesterday, tonight bax bunların hamısının apostrof əsl olacaqdı. Yəyilik halı. Ona görə də burada cavabımız B variantıdır. 11-ciyə baxaq. Yəyilik hal axtarılır bizdən. Demək, ox və oxin Demək, bu kökdən dəyişə bilən e, ismimizdir. Hansı ki, cəmdə artıq bu S qəbul etmir, kökdən dəyişdir. Bunu da yəlikalı belə, bununküdə belə. Yəni eyni yolla düzəldilir apostrof S-lə. Ona görə də burada birinci səhvdir. Byron'un və Dickens'in e, belə deyim, ortaq əsəri yoxdur. Lap deyək ki, belə olsun. E, bu halda, bu halda. Məsələn, Byron'un və Dickens'in əsərləri deyəcəksiniz. Orda ikincini düzgün qəbul edirik. Yəni əgər bax məsəl üçün burada ə, belə olsaydı, Byron'un və Dickens'in əsəri belə bir şey düzgün olmazdı. Ona görə də biz burada Byron'un və Dikinin Dickens'in əsərləri deyirik. Hərəsinin özünə sərləri var. Əsər sözü də bu arada iş kimi sayılmır. Əsər kimi sayıla bilər və cümlənə də daxil olur. Biləsiniz. 3-cü səhvdir çünki tomorrow apostrofis qəbul etməlidir. 4-cüsündə to varsa weeks sonra apostrof gəlməlidir. Yəni to weekly cümləməlidir, sonra apostrof gəlməlidir. Burda söhbət saçdan gedirsə, hərən özünə apostrof əs olmalıdı. Necə ki, hərən özün saçı var. Ona görə də 4-nü 5-dir, səhvdir. Editors in çifti bayaq demişdik ki, infixlə düzələn mürəkkəb isimlərimiz cəm forması birinci sözə, yəlik halı ikinci sözə artırılır, yenə yəni apostrof əs ilə həmişə. Əs apostrof olmaz bunlarda. Ona görə də burda cavabımız 2 və 6 olacaq. Tamam eləyisiz, əlibalar. Baxın, burada 12-ci testdə such a nice girl. Dedik ki, bayaq such-dan sonra istənən isim gələr. Əgər sayılan təkdirsə, article dikiçər. Nice-dan qabağa, yəni ki, sifətdən qabağa, such-dan sonra, yəni ki, birincisini düzgün götürürük. Such much deyən bir şey yoxdur. Ümumiyyətlə such təkcə Miqdar göstəricilərinin allotofla işlənir. Allotofla işlənir və allotofdan sonra da cəm bir də sayılmayən isimlər gəlir. So'dan sonra artikl gəlmir. Bax, belə bir şeylər yoxdur. So few people, so'dun sonra few gələ bilər, so'dun sonra little gələ bilər, amma artikllar olmasın. Ona görə də bu düzdür. Few'dan sonra da cəm isim işlənir. Such a lot of advice. Advice sözü cəmlənməz, çünki sayılmayən isimdir. Such people budur ola bilər. Çünki saçdan sonra istənilən sim deyimişdi. Axı gəlir belə insanlar deyə bilərik. Yəni burada cavabımız olur 1, 4 və 6. 13-cü testə baxırıq, düzgün variantlara axtarılır. Those doctors advice yenə cəm lənib, səhvdir. Birincisi səhvdir. Həm də those işarə əvəzi cəmdədirsə, s sonra apostrof olmalıdır. My brothers head. Mənim qardaşlarımın başı, saçı, nə isə deyiriksə, baxın, burada qardaşlar cəmdədirsə, head-də s-nin olsun, çünki bu sayla bilən isimdir. Saç olsa, hə deyərdi ki, e, orada qardaşlar cəmdə olsa belə sayılmır deyə cəmlenməs. Amerikanın siyasəti e, üçüncü düzgündür. Sonra dördüncüsündə e, ofla yiyəlik hal vermişik. The entrance of the conference, konfransın girişi dördü düzgündür. A little pieces of çolq. Baxın, little birbaşa çolqun qarşısında işdənsə düzgündür. Çünki little-dan sonra sayılmayisim gəlməlidir. Amma qarşısında əgər pisiz sözü varsa da demək bu səhvdir. Çünki eltdan sonra cəm isim gəlməz. Pisiz cəm dədir orada 3 və 4 olacaq cavabımız. 14-cü testdə deyir ki, həm də burada nəyi seçmək lazımdır? Məntiqi cəhətdən doğru variantı. The students ask a lot of questions because deyir ki, çoxlu uşaqlar çoxlu suallar soruşurlar. Yəni tələbələr çoxlu sualır, soruşurlar çünki onlar onlar bu haqda az bilikləri var. Yəni birinci nəzərinizə çatdırım ki, if-dən sonra cəm isim gəlir. Sayılmayan isim yox, nə olur? Sayılmır. Birik deməkdir. In-dan sonra həm cəm, həm sayılmayan isim gələ bilər. İki düzgündür. A desire to learn. Burada desire sözü, wish, desire, dream di bunlar sayıla bilən isimlərdir. Üçdü düzgündür. Demək Burda nəyə baxmalıyıq? Um, the students ask a lot of questions because they have. Baxın, ə, mən 2-ni gö götürdüm burda. Görürsünüz, tərcümə eləmədik. Deyir ki, uşaqlar burda çoxça alar soruşurlar. Çünki onların kifayət qədər bilikləri var desək, niyə suallar soruşurlar ki? Demə, öyrənməyə həvəsləri var olar. 1 2 little information az məlumatlar olar ki bir adam sual soruşsun çoxlu. Ona görə də inaf knowledge götürməyəcəksiz orada. 15-ciyə baxırıq. My sisters-in-law names 1 2 bax infiksli düzələn yəni kil hallarda yəni ki belə deyək məhkəbizimlərin yiyəlik yəni, halı apostrof s ilə bax ikinci ismin artırılıb birinciyə deyil. Sonra z varsa Steve's s apostrof ilə olur iki düzgündür. Üçüncüsündə apostrof istən sonra əgər sözünü görürsüzsə, demək ki, orada yiyəlik halın sözpət gedə bilməz izdir burdakı Fiona is over 25 years old after a few weeks if you versa is sonra pastruf olmalıdı the moon's light reflected bax ayın işığı deyir əks olunurdu demək ki burada cavabımız olacaq 2 1 də 5 16-nciyə baxırıq yiyəlik hal axtarılır demək ata cəmdədəsə burada hərənin özünün atası varsadı birinci düzdür Demək, yiyəlik halları da hərən özüdür. Saç sözü sayılmırsa burada. Hərənin özünün e, sayılmırsa deyəndə bədən üzvüdür, həm də sayılmır deyə cəmdə işlətmmişik onu. Hərənin özünün yiyəlik halı var, bu da düzgündür. Demək, burada buq sözü təkdədir. Biz bu ortaq əşya olduğu anlamına gəlir bunun təkdə olması. Birinciyə yox, ikinciyə yiyəlik altdırmalı idik və ya gem dolmalı idi bu buq sözü. E, demək, hands biliriki əlləri hərən özünündür. Ona görə də yiyəlik halı özünnə olacaq burada da. 4-cü də düzgündür. Amma burada yenə də şeir sözü təkdədir, poem. Təkdə olduğunu nəzərə alsaq, biz axıra düşənə, yəni axıra axırıncı insana apostrof əs qoymalıyıq çünki burada ortaq bir şeydən söhbət getmir. Və ya ortaq bir şeydən söhbət gedirsə, onda axıra düşənə yəlik hal artırılmalıdır. Yenə deyirəm, poem sözü cəmdə olsaydı hərən özünün poeması var, hərən özünün şeiri var, hərən özünün apostrofəsi olardı. Yox, əgər təkdirsə, o zaman ə, biz bunun ortaq şeirləri olduğuna qərarına gəlirik. Ona görə də təkcə axı axıra düşənə, yəni ki, axırıncı insana apostrof əs qoyacaqsınız sonuncu şəxsə. 1 2 4 oldu burada cavabımız A variantı. Baxırıq burada. 17-ci suala The company has changed its working methods. Səhftir, yiyəlik hal axtarırıqsa burada apostrof is has mənasına gəlir. Başqa bir xəbər yoxdur çünki burada deyir şirkət özünün iş metodlarını dəyişib. Bir də yiyəlik hal yoxdur. E, Yazıcı sözü var burada, bir də əsər sözü var. Baxırıq başqa bir xəbər var. Demək ki, yazıcının romanından söhbət gedir. Hansı romanı? Sonuncu nəşr olunmuş romanı populyardır deyir günümüzdə. Demək ki, iki düzgündür. Yiyəlik hal var. Ye, i̇sim, isim arasında sifət işlənməklə. Andris can't kindness. Baxın burada yiyəlik aldan sonra isim var. Demək ki, bu da düzgündür. Əgər apostrof istinsə isim görürsə, demək bu yiyəlik aldır. Sonra də goes just send the letter. Apostrof-dan sonra əgər just evə never və yaxud olurdi e, kimi zaman zərfləri gördünüzsə burdakı hasdir. E, Jack is going to play, to be going to done, bax to be going to-nun sonra to gördünüzsə və feil, demək ki, burada planlaşdırılmış gələcək zamandan söhbət gedir. Burada yiyəlik hal yoxdur. Ona görə də cavabımız burda olur A variantı. 18-ci suala baxaq. Traffic problems. Baxın, deyir ki, the ra İki dənə isim var yan-yana. Demək ki, bu təyin edici ikinci ilə uzlaşır, ikinci isimlə. İki dənə isim yan-yana varsa, demək ki, təyin edicimiz ikinci ilə uzlaşır. İndi gəlin baxaq ikinci cümləyə. It is difficult to drive a car. Dir ki, maşın sürmək çətindir. Maşın sürmək çətindirsə, demək ki, bizim şəhərdə çoxlu nəqliyyat var, çoxlu tıxac var. Birincisi, Ə birincisi problemsə baxırsınız. Baxın, menini götürürük və axı da əlotofu götürəcəyik. Amma biz maşın götürə bilməyik çünki bizim e, burdakı təyin edicimiz, miqdar göstəricimiz problemsin uzlaşmalıdı. Bu deyək little də deyil, bu da sayılmayən isimlərnə işlənir. Few-nu niyə götürmürük? Məna baxımından. Əgər maşın sürmək çətindisə, demək ki, bizim şəhərdə olduqca çox e, nəqliyyat var. Few isə az deməkdir, fəaliyyət etmir. Ona görə bunu götürmürsünüz. Cavabımız burada olur 1 və 5. 1 və 5. 19-cu testə baxıram. 19-cu testdə that men dir. Men sayil e, cəmdədir deyə, onda burada işarə vəzliyimiz those olmalı idi və yaxud da zət varsa men olmalı idi. Birincisi səhvdir. Those varsa men olmalı idi. Those men olmalı idi, həm də apostrof içəridə olmalı idi. That man's name o kişinin adı, those men's names o kişilərin adları. Orda cavabımız olacaq D variantı. 20-ci testə baxırıq. 20-ci test digərlik halı axtarır. Deyək ki, bax ana sözü var burda, bir də ki yoxluq sözü var burda. Deyək ki, mənim anamın yoxluğu məni üzdü. Demək ki, A variantı doğrudur. Digərlik halı bax, digərlik halı harda görə bilərsiniz? İsimdən isim gördünüzsə, demək ki, apostrofisurdə yənlik halıdır. Ana absent from the lesson. Başqa bir isim görün. Baxın, burda absence isimdir, amma absent yox olmaq demək, to be absent də bu iz deməkdir burdakı apostrofis ona görə də anar deyir dərslə yoxdur mənasını verir. Demək, infiksli olanda nə oldu? Apostrof s oldu. Yəni ki, təkcəcə min bura düzəltdik. Yiyəlik halı ikinci ismə hər zaman apostrofis ilə ona görə də C deyə səhvdir. C can't send money today. Başqa bir xəbər görmürük ki, görmürük. Demək ki, burdakı send nədir? Demək, has sentdi. İndiki bitmiş zamanda. Ona görə də burada cavabımız bu deyil. Sonra E variantında səhv nədədi? Demək, dedik ki, infiksli olanda mürəkkəb ismimiz cəm şəkilçisini bax birinci sözə, hər iki halda cəm də tək də yiyəlik halını ikinci sözü artıracaqsınız. Y deyil cavabımız A'dır. 21-ci testdə nə deyir? 21-ci testdə burada deyir ki, yiyəlik halı seçin. Apostrof estdən sonra fine gördünüzsə burada da isim yoxdursa, demək ki, yiyəlik hal yoxdur. Deyir ki, bu gün hava yaxşıdır. The weather is fine today. The sky is bright today. Yəni yenidə sifət var, görürsünüz ki. Sifət ola bilər. Sifətdən sonra əgər isim olsaydı, demək ki, yiyəlik hal götürə bilərdik onu. The workers need a few. If few varsa, demək ki, cəmdə olan bir isim ola bilər. Es apostrof cəmdir. Eee bunu götürə bilərik bir neçə həftəlik istirahət deyir. Sonra we are going to Lindas biz bilirik ki bizim dilimizdə olan gil də nənəm gilə, daimgilə, dostum gilə, filan kəs gilə geydirəm, filan kəs giləyəm deyirəmisə bunu yiyəlik halını apostrof s ilə düzəldirik və bu yiyəlik hal kimi qəbul olunur ingilis dilində. Ona görə də deyir ki, bu axşam bizlə indi gilə gedirik. Yəndanın evini, evi sözü burada buraxılıb yazılmır, amma biz bunu yiyəlik hal kimi qəbul edirik. Demək, beşdə nədir? Tomorrow, today tonight və yaxud da yesterday bu kimi zərflər cəmlenme apostrofeisini düzəldir. Ona görə də burada cavabımız olacaq 3 və 4 b variantı. 22-də singular axtarırıq, yəni tək. Tək baxın, ox olsaydı tək idi. Oxin cəmdir. Goods həmişə cəmdə olan isimdir. Ona görə də bunlar deyil. Bu goods mal, əmtəə deməkdir. Price, price. Bu düzdür tooth tecdə də teeth olsa cəm dolardı. shorts cəm dədir. Bunu da götürmürük. Messi səliqəsizlik demək sayılmayən isimdir. Ona görə də 2 5 6 cavabınız olur. E variantı. İndi isə 23-cü testə baxırıq. Compound noun deyir. Bizdən orada compound noun istənilir. Demək, compound noun dedikdə iki də nə isim axtarırıq, yəni bir-birinə bitişmiş, yeni söz əmələ gətirmiş. Sandcastle qum qalası və yaxud da toothpaste, yəni diş məcunu. Yəni cümlə cavabımız burada 1, 2 olacaq. Sacrifice qurban deməkdir, wisdom ağıl, müdriklik deməkdir. Ona görə də bu olmayacaq burada. Yəni 224-cü testdə düzgün variant axtarılır. Niyü sözü sayılmayan isimdən nəzərinizə çatdırım ki, qarşısında artikl olmaz. A few cəm isimlə işləndiyinə görə olmaz. Several cəm isimlə işləndiyinə görə olmaz. Burada qalırıq C ilə D arasında. Piece sözü sayıla biləndir. Ona görə onun qarşısında a e olmalıdır. Ona görə də C variantını götürürsünüz. Sayılma yəni isimlərin qarşısında işlətdiyimiz kəmiyyət göstərən sözlər sayıla bilər sayıla bilirlər deyə onlar artikl da qəbul edirlər. Lazım gələndə onları cəmliy edə bilərik. Məsəçün pieces of news da deyə bilərik. 25-də cəm isim axtarılır. Cəm isim stockings cəmdə, centuries cəmdə, amma experiment sözü təcrübə deməkdir, cəmdə deyil. A-nı çıxırıq. Athletics atletika. Sonu x ilə bitən ə e, isimlər sayıla bilmirlər. Elin fənaldarı olur ən çox bunlar və onlar sayıla bilmirlər. Özlərinə baxında x olmasına baxmayaraq onları cəm kimi qəbul edə bilmərik. Ona görə bu da getdi. Close cəmdədir. Championship yenə də cəmdə deyil. Benchis düzgündür. Decorations düzgündür, amma business sözü sayıla bilmir deyə səhvdir. Police toplu isimdir. Polislər discs düzgündür. Ə, e, qabqacaq deməkdir. This no men menda də cəm dədir. Görürsünüz ki, D variantı düzgündür. Aerobics yenə də burada isim təkdir. Traditions düzgündür, cəmdir. Happiness sayılabilməyən isimdir, xoşbəxtlik deməkdir. Demək, 26-da cavab e, burada 26-da singular axtarıq, yəni ki, tək isim. Demək, plural nə oldu? Cəm singular isə tək olacaq. Mice mouse sözünün cəmidir. Ona görə də bunu götürmürsünüz. Process process deməkdir. Bunun axırındakı s sözü tərkibindədir, özündədir. Trousers şalvar deməkdir. 2 paralel tərəf olduğuna görə bunu cəm götürürük həmişə. Stairs pilləkənlər deməkdir. Çoxlu şəkildə olduğuna görə o da cəmdədir. Ox bəyə göstərdim. Oksu sözü təkdir. Oksin olsa cəm deyildi, presdə. Bu sözün tək tərkibində olan əslərdir. Ona görə burda cavabımız 2, 5 bir də 6 olacaq. Baxaq 27-yəm. 27, 27 aşağıdakılardan hansı doğrudur deyir. Demə, gündəlik qəzet-qəzet sözü sayıla bilən isimdir. Qarşısındakı artikl sifətdən qabağa keçib. Birincisi düzgündür. Lovely weather bu da düzgündür çünki weather sözü sayılmır deyə qarşısında artikl falan yoxdur. Sifət gəlib, yəni xoşa gələn hava. Demək, news sözü sayıla bilmir, qarşısında artikl istənməz. Weekly news desəydik götürərdik, üç səhvdir. Demək an unusual advice advicesə sayılmadığı üçün qarşısında artikl qətiyən yani işlənməz. 4 də səhvdir. Yəni cavabımız orada olur 1, 2. İndi deyəcəksiniz, 5 niyə olmur? Belə 5-ci niyə olmur deyə soruşsanız, gəlin bir də nə artiklların təsnifatına baxaq. An artikl gəriməyənlik artikllarıdır və özlərindən sonra gələn sait səslı, samit səslı isimlərin olmasına baxır. Yəni baxın, an sait səslə istiyir özündən sonrakı ismi. Məsəl üçün an umbrella. E burada yazaq unit. Baxaq, e unit deyirəm. Bax burdakı səs y səsinə verir. Burdakı səs isə a a səsinə verir. A. Belə. Ona görə də an umbrella deyə bilərəm, amma e unit deyə bilərəm. E umbrella deyə bilmirəm, en unit deyə bilmirəm. Ona görə də burdakı sifət u səsi verdiyinə görə qarşısındakı ən yox e olmalı idi. Cavabımız burada 1 2 olacaq. 28-ci testdə nə deyir? E, düzgün variantlar axtarır. Düzgün e, variantlar axtarır. A band panches cümlədə də e artikl olmamalıdır. Sex cümlədə də e artikl olmamalıdır. Two baskets düzdür. A lump of sugar düzgündür. A pair of trousers bu da düzgündür. Çünkü burada pair sözü tektedir, lump sözü tektedir. Burada baskets sözü olduğuna göre karşısındaki two sayı ile uzlaşıp yani burada cevabımız 3 4 bir de 5 olacak. a pair of trousers bir cüt şalvar deməkdir. Yəni şalvar sözünün özü cəm dolunmaqmayaraq bunun qarşısındakı pair sözü sayıla bilən tək isimdir. Qarşısında artikl istifadə edilər. Yiyəlik hal axtarırıq burada. Ben's got. Apostrof istən sonra got gördükmü? Bu has gotdur. Yiyəlik hal deyil. Sonra it's important not to distract a guide dog from its work. It is de yiyəlik hal deyil. Ona görə də bunu götürmərik yeylik hal ə, şəxs əvəzliklərinə bitiş keçapostrof es ya həzdə ya izdir. Bunu yeylik halı yoxdur. Apostrof s-dən sonra going to gəlibsə demək ki to be going to-dur. Sonra if the reason an obstacle, obstacle on the road a guide dog stops. Diki əyr yolda maneə varsa, demə bələçi dayanır. Zəris ifadəsini gördüyünüz kimi yiyəlik hal deyil. Amma deyir itlər e, sahiblərinin deyir əmrlərinə tabe olmalıdırlar. Sahiblər cəm dədir, yiyəlik hal var baş sahiblərin. Əmrləri E variantı doğrudur. 30-cu testdə və sonuncu testdir. Variantlara axtarılır düzgün. Such a big problem. Nezərinizə çatdım ki, problem mücərrəd ama sayla bilən isimdir. Qarşısında artikl gəlməlidir. Birincisi səfdir. So good salary. So-dan sonra demişdik ki, sifət e, gələ bilər, amma isim heç vaxt gəlmir. E, So-dan sonra nə vaxt isim gələr? So many, so much, so little, so few olarsa. So much freedom düzgündür. Demək, sonra nə qaldı burada? Such a lot of experience. Bu da düzgündür. Such-dan sonra a lot of gələr. A lot of-dan sonra cəm bir də sayılmayan isim gələr saçın özündən sonra isə hər cür isim gələr. Saça big wealth. wells fills sözü sayıla bilmir, var dövlət deməkdir. Qarşısında artikl istənməyəcək. Burada da cavabımız olacaq 3 və 4. İzlədiyiniz üçün təşəkkür edirəm. Diqqətinizə görə minnətdaram. Sağ olun.